Qərb bölgələrimiz onlar üçün qeyri-ənənəvi olan əkin sahələrinə də diqqəti artırıb. Artıq Ağstafada vitamin zəngiliyi ilə orqanizm üçün faydalı olan qarpız sahələri genişləndirilir. Məhsuldarlığından və qazanc sarıdansa Qərb regionumuzun istehsalçıları arxayındılar. Arxayınlığın əsas səbəbi aqrar sahədə çalışanlara verilən subsidiyalar və edilən güzəştlərdir. Bu, fermerlərə böyük stimul verir. Elə Ağstafalı fermer Musa Musayevdə olduğu kimi. Gördüyünüz bu yamyaşıl sahədə bizim fermer qarpız becərir. Bal kimi dadlı və faydalı. Sahibkar deyir ki, vitaminlərlə zəngin olan bu gilə meyvənin alıcısı da hər zaman var. Oğluyla bərabər 4 hektarlıq sahədə həvəslə qulluq edən fermer artıq bu məhsulun bəhrəsində görüb. Dərim yaxşıdır, məhsullarımız da yaxşıdır. 40-50 tona yaxın hektara məhsul götürəcək. Aqrotexniki qaydalara da riayət eləmişik. Məhsul bol olduqca adam maraqlı, dərim yaxşı olduqca həvəslənir adam. Gəlirəm bura atama kömək eləməyə. Həm də evin büdcəsi artsın. Gələcəkdə biraz da artırmaq istəyirəm. 8 hektar, 10 hektardan belə əmək istəyirəm. Ağrıcı da yerində də gəlir, götürür, aparır. Problem yoxdur, satış, yəni satışda problem yoxdur. Beləcə, ildən ilə göstəricilərlə bərabər torpağa bağlılıq da artır. İndi Ağstafanın kəndlərində bir qarış belə boş torpağa rast gəlmək mümkün deyil. Əvvəllər ölkənin qarpız ehtiyacı daha çox Aran bölgəsinin hesabına ödənirdisə, indi Ağstafalı fermerlər birinciliyi ələ almağa iddialıdırlar. Artıq bir neçə ildir ki, bostan bitkilərinin rayonda ardıcıl becərilməsi yerli aqronomları da bu sahədə ixtisaslaşdırıb. Hal-hazırda dərin davam eləyir. Aqrotexniki qaydada qulluq aparmışıq, 4-3 dəfə toxasını vurmuşuq, arasını traktorla kultivasiya çəkdirmişik, 3 dəfə suvarma aparmışıq, norma daxilində gübrələrdən istifadə eləmişik. Belə dəqiq aqrotexniki qulluğun nəticəsidir ki, Ağstafalı fermerlər əkdikləri 112 hektardan keyfiyyətli bol qarpız və yaxşı gəlir gözləyirlər. Çünki yerli bazarlarda bu gilə meyvənin 1 kilogramı 20-25 qəpikdən alınır. Nəzərə alsaq ki, yerli fermerlər hər hektardan orta hesabla 30-35 ton məhsul əldə etməyə planlaşdırıblar, deməli gəlir də yüksək olacaq. Elə bu arzu ilə Nurəddin Rızayev, Aməbəd Nəbiyev, Səmayə Quliyeva, Pərvanə İmanova xəbərlər.